44 günlük vətən müharibəsində Azərbaycanın qələbəsini şərtləndirən əsas amillər xalqın və silahlı qüvvələrin Ali Başkomandan ətrafında sıx birləşməsi ilə yanaşı həm də güclü və modern Azərbaycan ordusu olub. Uzun illər kifayət qədər ciddi vəsaitin ayrılması, dünyanın qabaqçıl silah istehsalçılarından müasir tələblərə cavab verən silah sursatın alınması, güclü ordu quruculuğu üçün dövlətin əlindən gələn bütün mexanizmlərdən və rıçaqlardan istifadə etməsi nəticəsində Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasına daxil olub. Ordumuz bu müharibədə kifayət qədər yüksək döyüş ruhu və tam fərqli silahlı mübarizə üsullarından istifadə etdi. Xatırladıram ki, Azərbaycan ordusunun vətən müharibəsində tətbiq etdiyi bir neçə yeni silahlı mübarizə üsulları hazırda bir çox ölkələrin beyin mərkəzləri, hərbi ekspert camiyası və müxtəlif müdafiə sənayesi təyinatlı institutlar, araşdırma mərkəzləri tərəfindən təhlil edilməkdədir. Azərbaycan pilotlu və pilotsuz aviasiyanın qarşılıqlı əlaqəsinə yararlanaraq kifayət qədər düşmən texnikalarının sıradan çıxarılmasına imza attı. Tək bayraqdar pualar ilə Azərbaycanın 1 milyard dollardan yuxarı düşmən tanklarını və digər zirehli texnikalarını sıradan çıxarması özü artıq Azərbaycan qarşısında təmassız müharibə aparmağın düşmən üçün mümkünsüz olduğunu nümayiş etdirir. Bu müharibə zamanı silahlı qüvvələrimiz üzərinə düşən bütün öhdəlikləri vaxtında dəqiq və sözsüz yerinə yetirərək Azərbaycan xalqının ən müqəddəs arzusu olan Qarabağın azad olunması və ətraf rayonların ərazimizə qaytarılmasını təmin etdi. Hazırda bir sıra ülkeler, Birleşmiş Ştatlar, Almanya, Fransa, Türkiye, Pakistan, Ukrayna, Azerbaycan silahlı güvvelerinin elde ettiği naliyetlerin təhliliyle məşğuldur. Bir sözle, Azerbaycan vətən müharibəsində tətbiq etdiyi yeni silahlı mübarizə ilə dünyanın hərb konsepsiyasında ciddi dəyişiklikler etdi. Bu müharibə dünyanın silah bazarına da təsirsiz ötüşmədi. Bir çox beyin mərkəzləri artıq tank erasının başa çatmasına dair siqnallar verirlər. Görünən odur ki, yaxın gələcəkdə bir çox ordular pilotsuz vasitələrin tətbiqinə, o cümlədən idarə olunan silah sistemlərinin əldə edilməsinə daha ciddi diqqət yetirəcəklər.